Salam əziz şagirdlər. Bugün Nərgiz Nəcəfdən yenə qarışıq bir sınağın izahını verəcəm. Birinci suala baxaq. Quantifiers qaydasına aiddir. Where people can speak foreign language perfectly. Burada people var. Sayılan isimdir. Ona görə də biz much və a lot olan variantları çıxırıq. A lot feillə işlənir. Bilirik ki, özündən sonra isim gəlmir. Daha sonra biz bilirik ki, very'dən sonra eynən olanlar gələ bilməz. A few, a lot of gələ bilməz. Ona görə də düzgün cavabımız B variantıdır. İkinci sual, so do I, neither do I qaydasına aiddir. İlk öncə baxırıq cümlənin təsdiqdə yoxsa inkar olmasına. Baxırıq ki, cümləmiz inkardadır. Ona görə so, to, also olan variantları çıxırıq. A variantını çıxdıq, C variantını çıxdıq, D-ni də çıxdıq. Qaldı E ilə B variantı. B variantı səhvdir. Nəyə görə? Çünki biz demişdik ki, neither olan cümlədə inkar ola bilməz. Çünki neither özü inkar əvəzidir. Ona görə də düzgün cavabımız B variantıdır. Üçüncü sualda sifətin dərəcələridir. I have və noun-dan bilirik ki, burada üstünlük dərəcəsidir. Üstünlük dərəcəsi də tək hecalara est və əvvəlinə z artırmaqla düzəlir. Düzgün cavabımız C variantıdır. Dördüncü sualda baxaq. Demən bu tərəfə baxırıq ki, canlı isimdir. Bu tərəfdə də xəbər gəlib. Ona görə də biz who olan variantı seçməliyik. Düzgün cavabımız E variantıdır. Beşinci sualda have you got money? Money pul deməkdir, sayılmayan isimdir. Elotu çıxırıq ümumiyyətlə, özündən sonra isim gələ bilməz. Deməli, many-ni, few-ni, a-few-ni də çıxırıq. Çünki bunlar da sayılandan işlənir. Düzgün cavabımız enough-dır. Kifayət qədər deməkdir. Yenə də so do I, neither do I qaydasına aid bir test. Fred can't write in English. Can't yenə də inkardır. So, also, to olan variantları çıxırıq. A, C, E variantlarını çıxırıq. Qalır B və D variantları. B variantı səhvdir. Nəyə görə? Çünki biz demişdik, aiz olanda ondan əvvəl inkar gəlməlidir. B variantında inkar gəlməyib. Düzgün cavabımız D variantıdır. 7-ci suala baxaq. Appointed her to be our leader. Burada biz tərcüməyə baxmalıyıq. Burada deyir ki, onu kim bizim liderimiz təyin edib. Ona görə düzgün cavabımız D variantıdır. 8-də baxaq. I'm sorry but I have plans. Nöqtələrindən sonra isim gəlir. Biz demişdik ki, azəsindən, z azəsindən sonra isim gəlmir. A və E variantları çıxırıq. İsimimiz cəmdə olduğuna görə biz D variantında çıxırıq. Çünki ən azından sonra tək isim gəlməlidir. Qalır B və C. Biz demişdik ki, konkret rəqəm olanda, say olanda biz Z olanı götürə bilərik. Amma burada konkret say yoxdur deyə biz C variantını götürürük. 9-cu sualda sifətin müqayisə dərəcəsinə aid testdir. Burada baxırıq ki, zən var. Zən sifətin müqayisə dərəcəsinin göstəricisidir. Tək hecalı sifətlərə isə biz ya er ya da mor artırmalıyıq. Ona görə düzgün cavabımız D variantıdır. Heç bir şəkildə B variantını seçə bilmərik. Çünki dediyimiz kimi ya mor olacaq ya da er olacaq. Mor çox hecalılara, er tək hecalılara. 10-cu sualda mistake sözü cəmdədir, sayılan isimdir. Ona görə much, little olan variantı çıxırıq. Elotu da çıxırıq. Nəyə görə? Çünki elot isimlərlə işlənmir, feillə işlənir. Baxaq, D və E variantları qalır. Biz bura not some qoya bilmərik. Çünki have not some qoysaq, artıq notu qoyanda bu cümlə inkar olacaq. İnkar olanda da biz demişdik ki, some ancaq təsdiq cümlələrdə işlənir. Burada any olsa düzgün olardı. Deməli, ona görə düzgün cavabımız E variantıdır. 11-ci sual yenə so do I, neither do I qaydasıdır. Biraz çaşdırıcı sualdır. Nəyə görə? Çünki burada never var. İlk görünüşdə bu cümlə təsdiq cümləsinə oxşuyur. Lakin burada never var, inkar bildirir. Ona görə də bu cümləni biz inkar olaraq götürürük. So, to, also olan variantları çıxırıq. B variantını çıxırıq. Qalan variantlara baxaq. Cümlə has deceived. İndiki bitmiş zamandadır. Bəzən uşaqlar buradakı id şəkilçisinə görə elə bilirlər ki, bu keçmiş sadə zamandadır. Xeyr, bu indiki bitmiş zamandadır. Ona görə biz didlə götürə bilmərik. C variantını yenə didlə götürə bilmərik. D variantını haslə verib, lakin biz demişdik Ayzədən öncə hasn't olmalıdır. Ona görə düzgün cavabımız E variantıdır. 13-cü suala baxaq. He didn't know in the party. Burada cümləmiz inkar cümləsidir. Biz demişdik ki, some təsdiq cümlələrdə işlənir. Eyni zamanda inkar əvəzi ilə nobody də təsdiq cümlələrdə işlənir. Ona görə B, E, D variantlarını çıxırıq. Biz demişdik ki, any gəlirsə, anydən sonra isim gəlməlidir. Burada heç bir isim yoxdur. Ona görə də biz törəməni seçirik. Anybody'də törəmədən sonra bilirik ki, isim gəlmir. Ona görə düzgün cavabımız A variantıdır.
14-də baxaq. She speaks English. Burada speak sözündən görürük ki, burada dildən söhbət gedir. Dil adlarının qarşısında language sözü yoxdursa, z işlədə bilmərik. Ona görə burada z olmur. Tongue is German language. Aha, burada isə German language yanında language sözü olduğuna görə biz z işlətməliyik. Düzgün cavabımız B variantıdır. 15-ci sual quantifiers'a aiddir. Burada I have been thinking about this problem. Baxırıq nöqtələrdən sonra heç bir isim yoxdur. Demək ki, buradakı quantifiers feilə aiddir. Yəni deyir ki, mən bu problem haqqında çox düşündüm. Düşünməyə aid olduğuna görə biz a lot götürəcəyik. Bilirik ki, bunlardan sonra isim gəlməlidir. A lotdan sonra feil. Yəni a lot feilə aid olur. Ona görə düzgün cavabımız D variantıdır. 16-da compounds, mürəkkəb isimlər. Baxaq, cupboard, bookshelf, spaceship. Düzgün cavabımız elə A variantıdır. Burada importance, freedom getdi. Burada meant getdi. Burada ship getdi. Burada isə hood getdi. Uşaqlar, əgər burada deyəcəksiniz ki, ship şəkilçisi var, nəyə görə bu variantı götürürük? Çünki burada spaceship mürəkkəb sözdür. Ship sözü həm də gəmi mənasında işlənir. Burada isə kosmik gəmi mənasındadır. Ona görə də bu